Salam əziz müəllimlər və şagirdlər. Bu gün 20 sınaq adlı kitabdan növbəti sınağın izahını verəcəm. Kanalda birinci sınaqdan dördüncü sınaqda daxil olmaqla hər birinin izahı var. Sınağa keçməmişdən əvvəl qeyd edeyim ki, müəllimlərin işə qəbul imtahanı və sertifikasiya üçün eyni zamanda da blok imtahanı üçün yeni sınaq qrupları yaradılır. May ayının birindən sınaqlara başlayacağıq və sınaq qruplarına qoşulmaq üçün, ətraflı məlumat üçün əlaqə nömrəsi qeyd edəcəm videonun altına. Həmin nömrə ilə WhatsApp üzərindən əlaqə saxlaya bilərsiniz. Və onu da qeyd edeyim ki, abituriyentlər üçün bilirsiniz ki, 3 sual proqram qurma olur. İkisi Python, biri alqoritm. Bunun üçün də sınaq qrupunda proqram qurmalara da baxılacaq. Hər bir sadədən mürəkkəbə doğru necə proqram qura bilərik? Bunların izahı veriləcək və kanalda da əlavə olaraq yenə də izahlar paylaşılacaq. Kanala abunə olun ki, videolardan məlumatınız olsun. Deməli, sınaq 5 3 bölmədir. Mətn prosesorları, cədvəl və verilənlər bazası. Birinci sualda mətn redaktorunda yalnız proqram ifadəsi yazılıb. Daha sonra bu söz seçilərək ardıcıl olaraq 4 dəfə Ctrl+C. Bir mətn üzərində Ctrl+C-ni neçə dəfə sıxsaq önəmi yoxdur. Yəni sadəcə 4 dəfə sıxılırsa o demək deyil ki, bu söz proqramır sözü 4 dəfə ekranda görünəcək. Xeyr. Yəni bunu bir dəfə də sıxsaq, 4 dəfə də sıxılsa, 14 dəfə də sıxılsa, hamısı eyni bir işi görür. Yalnız həmin sözü mübadilə buferinə atmış olur. Yəni ki, kiçik yaddaş deyək, orada saxlayır. Və həmin sözü 4 dəfə sıxırsa, 1 dəfə saxlayır. 10 dəfə də sıxsa, 1 dəfə yadında saxlayır. Deməli, proqramır sözü Ctrl+C kopyalamağın qısa düyməsidir. 4 dəfə sıxmaqla 1 dəfə bu söz kopyalandı. Daha sonra bir dəfə Ctrl+X. Artıq Ctrl+X ilə Ctrl+C-nin önəmli bir fərqi var. Ctrl+C-də proqramda bir dəyişiklik olmur. Ekranda, yəni bu söz yazılıbsa elə olduğu kimi qalır. Amma Ctrl+C sıxılarsa bu söz ekrandan silinmiş olur. Amma yenə də yaddaşında saxlanmış olur. Deməli, Ctrl+C və X düymələrini sıxmaqla bu söz yadda qaldı. Ctrl+X-i sıxmaqla da bu söz ekrandan silindi. Daha sonra önəmli olan pas düyməsidir, paste yapışdırmaq. 3 dəfə Ctrl+V sıxılıbsa, deməli həmin söz 3 dəfə ekranda yazılacaq. 3 dəfə proqramır sözü ekranda görünəcək. Cavab olur Y variantı. Deməli, Ctrl+C-ni 14 dəfə də sıxsaz, yenə də bir dəfə Ctrl+C etməklə həmin söz ekrandan silinir, ekranda bir söz olur. Önəmli olan paste düyməsidir. Əgər 3 dəfə sıxırsa, 3 dəfə görünəcək. 4 dəfə sıxırsa, 4 dəfə görünəcək. Və əgər Ctrl+X düyməsi olmasaydı, o zaman Ctrl+C bunu kopyalayır, yəni ekranda bir söz görsənir, bu söz görünür. 3 dəfə də sıxanda bu sözün üzərinə 3 dəfəsi gəlir, olur 4. Amma Ctrl+X-ə görə həmin söz ekrandan silinir, kəsilir. Sonra 3 dəfə sıxanda artıq 3 dəfə yapışmış olur. Cavab olur Y variantı. Verilənlər bazasında işçilər adlı fraqment verilib. Bu cədvəl aşağıdakı kimi sorğu tətbiq edilərsə, sorğu nəticəsində alınan yeni cədvəldə ilk 3 yerdə işçinin adi nömrələrinin ardıcıllığını müəyyən edin. Dəqiqə. Aha. Deməli, 3 işçinin 3 yerdə işçinin, 3 yerdəki işçinin adi nömrələr ardıcıllığını tapmalıyıq. Belə bir cədvəl verilib. Cədvəldə bu sort hissəsidir. Kriteriyada həm not 23-dən kiçik olmasın, həm də 520-dən böyük yazılıb. Burada diqqət edirik, bu harda yazılıb? Yaş sonunda. Deməli, qeyd edir ki, yaşı 23-dən kiçik bərabər olmasın. Not. Kiçik olmasın. O deməkdir ki, yaş 23-dən kiçik deyilsə, deməli, yaşı 23-dən böyük bərabərdir. Bərabərliyi də unutmuruq. Burada yaş sonunda seçirik 23-dən böyük bərabər olanlar. Biri 1 nömrəlidir, 25-dir. Qeyd edib 1. Sonra 23-ə bərabər olan var. Yəni 23-dən kiçik olmasın, amma bərabər olsa olar. Digəri 2-dir. Sonra 3, 4. Deyəsən hamısı gedir. 3, 4. Sonra 5-ci 23-dən böyükdür.
6 23-dən kiçikdir bu ödəmir. Bir də 33, yəni 7. İndi burada arada and yazaq, yoxsa or yazaq. Kriteriya hissəsinə baxsaq, həmin o iki hissənin ikisi də bir sətirdə yazılıb kriteriyada. O zaman arada and işarəsi olmalıdır. Yox, əgər bunlardan biri or sətrinə düşsəydi, biri orada, biri kriteriyada olsaydı, yəni bunu aşağıda yazmış olsaydı, o zaman arada or işarəsi olardı. Yəni, qısaca belə yadda saxlayaq ki, or sətrində heç nə yoxdur. Deməli, arada or olmayacaq, and olacaq, birləşmə, kəsişmə, and. Və kəsişin maaşı 520-dən çox olanla. Maaş sütuna, baxın, maaş yazılıb. 520-dən böyük olan bu şəkildə yazılıbsa, burada bir ədəd var. 520-dən böyük olduğunu göstərir. 520-dən böyük 1-dir. 900'dü o. Sonra 200 520'den azdı. Bir de budur 1000 olan 5-ci sətirdir. Və sonuncu 7-ci sətirdə 520-dən böyükdür. Və end olanda bunun deməli olur kəsişməsi, ortaq olanları seçirik. Hər ikisində ortaq olan 1-dir, 5 və 7-dir. Cavab olur 1, 5, 7, o da B variantı. Daha sonra üçüncü sualda düsturun A7 xanasına köçürdükdən sonra düstur hansı şəkildə olar? Blok sualı olur bu sualda. B3 xanasına yazılan bu düstur. Baxın, bu düstur B3 xanasındadır. Bir bəs A7 xanasına köçürsək, düstur hansı şəkildə olar? Bu düstur köçürmələrində əgər dollar işarəsi onun mütləq sətir, sütun ya da xana olduğunu göstərir. Qarşısında dollar işarəsi varsa, bu dəyişməyəcək. Birinci sütunlara diqqət edirik. B-dən A-ya keçib. Əgər B sütunundan A-ya keçibsə, deməli o bir sütun geri qayıdıb. Deməli, digər hərflərdə bir sütun geri qayıtmalıdır. Digər sütun adları sadəcə dollar işarəsi olanlar olduğu kimi qalır. C yazılıbsa, deməli, bu B-dən A-ya qayıdıbsa, onda C-dən də B-yə qayıtmış olacaq. C-dən burada B olmalıdır. C yazıb, 2 variant silinir. 3-dən 7-yə 4 vahid artıb. Amma dollar 12-yə aid olduğu üçün bu işarə 12-nin dəyişmədiyini göstərir. Və variantlarda da 12 dəyişmir. Pilusdursa pilus yazılmalıdır. İşarələrə bir təsiri yoxdur. B-dən A-ya keçib bir adım. Deyir ki, bəs D-dən də bir adım C-yə qayıtsın. Amma qarşısında işarə olduğu üçün onu yəni dəyişməz edir dollar işarəsi. Onda D olduğu kimi qalır. Burada D-ni eləyib C. Deməli, B variantı da yanlışdır. Qalır A və Y variantı. D-ləri yazıb hər ikisində. 13-ə dollar düşməyib. O zaman burada 3 7-yə çatıbsa, 4 vahid artıbsa, 13 də 4 vahid artıb 17-yə çatacaq. Hər ikisində 17 yazıb düzdür. 2 sərbəst hesab olunur. Yəni, burada olan bir cəmi 2-yə vurmaq, 2 dəfəsini tapmaq lazımdır. Sərbəst ədəddə olduğu kimi qalır. Sərbəstdir, bir də ki, sərbəst işarələrdir, hesablama əməlləri, vurma, bölmə və s. Və qarşısında dollar olan işarələr dəyişmir. Adlar dəyişmir. Samlar da olduğu kimi qalır. Sam cəmləməyidir. Burada bir diapazon verilib. C5-dən D3 aralığında olan bütün xanaları cəmlədik. B-dən A-ya qayıdıb, C-dən B-yə qayıtmalı idi, amma qarşısında dollar olduğu üçün dəyişmir. Burada isə dəyişiblər. Dollar onda işini görmür. Cavab olur A variantı. 3-dən 7-yə 4 vahid artıb, 5-dən 4 vahid 9 olacaq. Necə ki, B-dən A-ya dəyişmişdi. B3 düsturunu A7-yə keçirmişlər. Bir addım geri qayıdıb, D-dən də bir addım geri qayıdacaq C-yə bir sütun. Dollar 3-də olduğu kimi qalır, dəyişmir. Cavab olur A variantı. Verilənlər bazasında cədvəlin cədvəli üzərində hansı verilənlər bazasının cədvəli üzərində hansı əməliyyat yerinə yetirildikdə həmin cədvəlin strukturu dəyişməz. Bunu dəfələrlə dərs izahında qeyd etmişəm ki, struktura təsir edən sahədir. Yəni sütundur. Struktura təsir etməyən sətirdir. Yəni yazıdır. Bu həm müəllimlərin işə qəbul imtahanında, yəni həm müəllimlər üçün, həm abituriyentlər üçün bu sual dəyişməzdir. Sahə və sütun, yəni orada da testlərdə qeyd etmişəm, dəyişən sahədir sütuna təsir edən. Yəni, əgər məsələn biz burada alt sütununu artırırıqsa, onun strukturu dəyişir. Yəni, deməli ona bir sütun təyin etməliyik, həmin sütunun tipini vermək lazımdır. Struktur deyəndə sütun başlıqlarının seçilməsi və ona verilən tip nəzərdə tutulur.
Amma məsələn bir şəxsin adını çıxarsaq ya birinin adını əlavə etsə, bu struktura bir təsiri etmir. Və variantlarda əgər çaşdırsa necə tapa bilərsiniz? Baxın, burada cədvəldə yazıdan söhbət gedir. Burada sahədir. Burada da sahədir. Burada da sahədir. Burada da sahədir. Deməli, bu dördü strukturun dəyişməsinə təsir edir. Bir dənə təsir etməyən yazıdır. Yenə dediyim kimi, yəni bir yazını silsəz, yazı deyəndə sətr nəzərdə tutulur. Bir sətri silsəz, orada heç bir dəyişiklik olmur. Yəni struktura təsir etmir. Cavab olur A variantı. Mətn faylinə bayaqki birinci suala oxşur deyəsən, mətn faylında ancaq imtahan sözü yazılıb. Deməli, yazılıb yalnız imtahan sözü. Bu söz yazıldı. Bu mətn faylı üçün aşağıdakı proses icra olunur. Bütün mətn seçilir. Bütün mətn deyildi. Bir tək imtahan mətni var yalnız. Mətni seçdik. Ctrl+C. Deməli, imtahan mətni kopyalandı. Yəni sözdə bir dəyişiklik olmur. Sadəcə bunu yadında saxladı. Kopyalandı. Klavişlər sıxılır və mətnin sonuncu hərfindən sonra dərhal tire işarəsi qoyulur. Demək, imtahan sözü yazılır. Gəlin burada yazaq. İmtahan sözü bayaq yazılmışdı. İndi sözün sonuncu hərfindən sonra bir dənə tire işarəsi qoyulur. 2 dəfə Ctrl+V. Bəs Ctrl+V nəyi yapışdırsın? Ən son nəyi kopyalamışdı ya da nəyi kəsmişdi? Ən son həmin sözü, imtahan sözünü seçib Ctrl+C eləmişdi. Deməli, yadında bunu saxlayın. 2 dəfə də Ctrl+V deyirsə, onda 2 dəfə imtahan sözü yazılacaq. İmtahan, arada tire olmadan imtahan. Çünki kopyalayandan sonra imtahandan sonra tire işarəsi qoyulur və sonra yapışdır. Alınmış mətn üçün bu proses yenidən bir dəfə təkrarlanır. Deməli, bu prosesə bir də baxırıq. Prosesdə deyir ki, bütün mətn seçilib. Yəni, bu mətni seçdiniz, bütün mətni. Artıq 3 dənə imtahan oldu. İkinci dəfə təkrarlandığı üçün təzədən başa qayıdırıq. Bütün mətn seçilərək, mətni seçdik, Ctrl+C. Artıq o yadında bu 3 dənə imtahan sözünü saxlayır. Kopyaladığı bu uzun sətirdir. Seçildi, klavişlər kombinasiyası seçilir, mətnin sonuncu hərfindən sonra işarəni qoyur, tire işarəsi qoyulur və 2 dəfə Ctrl+V. Deməli, bu imtahan sözünü 2 dəfə bir də kopyalayır. Yəni, olur imtahan, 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 bu birinci dəfə kopyalanması. Sonra təzən ikinci dəfə bir də sıxanda, bir də 3 dəfə imtahan sözü yazılacaq. Nəticədə faylda neçə söz yaranır? Faylda cəmi yaranacaq 9 söz. Çünki birinci dəfədə imtahan var idi. Sonra onu seçdi, 2 dəfə kopyaladı. Cəmi oldu 3 dənə imtahan. Sonra təzən deyib, bu əməliyyatı bir də yerinə yetir. Başa qayıdır, bir də mətni seçir. Artıq bu dəfə 3 dənə imtahanı seçir. Bir dəfə Ctrl+V-də 1-3 imtahan yapışır. Sonra ikinci dəfə Ctrl+V eləyəndə bir də 3 imtahan yapışır. Nəticədə 9 dənə imtahan sözü ekranda görünəcək. Elektron cədvəldə doğru yazılmış düsturları müəyyən edin. Düstur adlarında birinci sütunun adı, sonra isə sətrin adı gəlməlidir. Yəni, lori dildə desək, birinci hərflər, sonra rəqəmlər olmalıdır. Birinci sütun, sonra isə sətr olmalıdır. Sütun və sətr. Və düstur adında mütləq birinci bərabərlik işarəsi başlamalıdır. Baxırıq, hamısında bərabərlikdir. Burada problem yoxdur. Deməli, birinci doğrudur. Baxın, sütun gəlib, sonra sətr gəlib. Bu sərbəst bir ədəddir. Sonra sütun gəlib, sətr gəlib, problem yoxdur. Burada sütun gəlib, sətr gəlib, hələ ki problem görünmür. Amma dollar işarəsi aya aiddir. Bu dollar 3-ə aiddir. Bəs bu dollar sətirdən sonra, bu 2-dən sonra dollar işarəsi yazıla bilməz. Bunların qarşısına, bunlardan əvvələ dollar atıla bilər, sonra yox. Yəni, sətirdən sonraya dollar işarəsi düşmür. Bu yanlışdır. Doğrunu istəyirdi. Birinci doğrudur, ikinci dollara görə yanlış oldu. Burada baxın, dedim ki, birinci sütuna da gəlməlidir, sonra sətr gəlməlidir. Bu sütunla sətrin yerini dəyişib yanlışdır. Burada birinci sütun, sonra sətr, sətirdən əvvələ də dollar atıb problem deyil, sərbəstdə yazıb və yenə sütunla dollar işarəsi, sütunla sətri qeyd edib düzdür. Ardıcıllıq sütun sətirdir. Burada sütun, sətr, sütun, sətr, dollar işarəsi də yerində yazılıb, deməli bu da doğrudur. Cavab olur 1, 4, 5.
Mətn redaktorunda informatika 145 yazısı hansı nömrəli komandalar dəqiqə bu yazıya hansı nömrəli komandalar tətbiq olunur? Və bunlar da qeyd olunub. İndi şəkil biraz bulanıq düşüb, amma imtahanda şəkil çox aydın görsənir. Burada ABC-nin üstündən bir dənə xətt gedir. 145-in üzərində bir xətt var. Deməli, burada 4-dən istifadə edilir. İnformatika sözünə baxın, altdan xətt gedir. Burada hansı simvolun altda xətt var? U hərfində underline altda xətt var. Qısa düyməsi Ctrl U-dur. Adına uyğun. Və bir də, məsələn, buradakı simvollara fikir versək, 145 daha qalın yazılıb. Qalın yazıldığı üçün deməli 1 tətbiq olunub. Burada B qalındır. İ də baxın maili formada italik yazılıb. Qısa düyməsi Ctrl idi, Ctrl U-dur və Ctrl B-dir adlarına uyğun olaraq. Cavab olur 1, 3, 4. Həm qalın, həm altdan xətt, həm də ki, mətnin üzərindən xəttlər çəkilib. Daha sonra burada verilənlər bazasına cədvəl fraqmenti verilib. Bu cədvəldə sorğu var, yazılan aidiləri tapın. Deməli, iki qat mötərizəyə diqqət etsək, deməli, burada elə bir mötərizə problem var. Bu mötərizə bunundur. Bu mötərizədə bu birinciyə aiddir. Burada bir dənə iki qat mötərizə gəlir. Sonra bu mötərizə bunu bağlayır. Bəs bu mötərizəni bağlananını verməyiblər. Neysə, ona baxmadan baxaq. Yəni, mötərizənin biri yazılmalıydı. Deməli, kimya 20-dən böyük olsun. Kimya sütununda 20-dən böyük olanları seçirik. 24 və 23 və onların adilərini yazmaq lazımdır. Ola bilər ki, başqa bir nəfərdə də 24 olsun. Təkrar qeyd eləsək, sonra bizi çaşdıracaq hansı 24 deyil. 24 olan bir 4-dədir. Bir də, yəni 20-dən böyük olan. 20-dən böyük olan bir də 23-dən 21-dir. 5-dən 6-dır. 5, 6. Mötərizəni açıb deyə biz də bir dənə mötərizəni yazırıq. Bu mötərizənin içərisində həll olundu. Or, not. Notu da qeyd edirəm. İnformatikası 20-dən kiçik olsun. Bunun davamını yazırım. Məsələn, 20-dən kiçik tutaq ki, 1 ilə 2-dir. Nota görə 1, 2-ni silib yerdə 3, 4, 5, 6-nı götürə bilərsiniz. Ya da buna birbaşa baxa bilərik. Notu yazmadan. Burada deyir informatikası 20-dən kiçik olmasın. Yəni 20-dən böyük bərabər olsun. Bir başqa üsulla da yaza bilərsiniz. İnformatika 20-dən kiçik olmasın. 20-dən böyük və bərabər olanlara baxırıq. 20-dən böyük ya da bərabər olur. 20-dən böyük 1 var. Bərabər olanda götürürük 2. Çünki burada bərabərlik yoxdur. Və 4. 20-dən böyük olan bu kiçikdir. Bir də 6. 1, 4, 6. 2 qat mötərizə var. Mötərizəni bağladıq. And və fizikası 21-dən böyük bərabər olsun. Fizika sütuna 21-dən böyük bərabər. Biri 28-dir, 1 nömrəlidir, yəni orada birinci nömrəlidir. Bu 21-dən böyük deyil. Bir də burada 19-dur, 10 da nömrəsi 5-ə düşür. Əgər bu mötərizə burada 2 qat mötərizə olmasaydı, əvvəlcə əndi yerinə yetirib, sonra ora baxardıq. Ənd vurma, orada toplama hesab olunur. Əvvəlcə vurmanı, sonra toplamanı. Amma burada mötərizə olduğu üçün əvvəlcə mötərizənin içərisinə baxırıq. Or birləşməkdir. Bunlar birləşir. Necə ki, riyaziyyatda çoxluqları necə birləşdiririk? Hər elementi bir dəfə olmaqla yazırıq. Azdan çoxa doğru. Bunu da eyni şəkildə ən kiçiyi 1-dir, sonra 2-dir, sonra 4-lər var. 4-ün 1-ni yazırıq. 5 ilə 6. 5, 6. Bu birləşdi və kəsişdi. 1 ilə 5. Çoxluqlarda kəsişmədə ortaq olan elementləri götürdüyümüz kimi burada da ortaq olanlar hər ikisində olan 1 ilə 5-dir. Yəni cavab olur 1, 5. G variantı. Yəqin ki, aydın. Biraz uzun görünsə, bəzən olur bundan da uzun suallar düşür. Sadəcə mötərizələrə diqqət etməklə ardıcılığı yerinə yetiririk. Elektron cədvəl fraqmentə uyğun olaraq diaqram qurulub. Diaqram hansı diapazona uyğun qurulmuşdur? İlk öncə diaqramdakı ədədlərə diqqət edək. Ədədlər nədir? Bu birinci ədəd gəlib 7-də dayanıb. Deməli, bu 7-dir. İkinci ədəd 3-də dayanıb. Deməli, bu 3-dür. Və üçüncü ədəddə 5-də dayanıb. Bu da 5-dir. Ardıcıllıq necə gedir? 7, 3, 5.
Ya sütun üzrə, ya da ki, sətir üzrə bu cədvələ diqqət edirik ki, 7, 3, 5 ardıcıllığı hardadır? 7, məsələn, yuxarıdan baxsınız, 7, 3, axı belə qayıdıb 5-i götürə bilməz, söhbət diapazondan gedir. Diapazon da düzbucaqlı formasında olmalıdır. Biz burada belə bir kəsik çəkə bilmərik, bu düzbucaqlı deyil axı. 7, 3, 5 ardıcıllığını tapırıq. Baxın belə. 7, 3, 5 ardıcıl gəlir və bir diapazondur, düzbucaqlıdır. 7, 3, 5 hardadır? 7 hardan başlayır? A2 xanasından yazırıq A2 və sonuncu 5-i də axı 5 hardadır? 5 də C2 xanasındadır. Diapazon dediyi üçün arada qoşa nöqtə qoyulur. Yəni A2-dən başlamaqla C2 də daxil olmaqla həmin arada olan bütün qiymətlər. Cavab olur A2, C2, B variantı. Məsələn, B1, B3 aralığına baxın. B1-dən B3-ə 7, 3, 6. Axı burada 6 yox idi, 5-də qalmışdı. Deməli, o səhvdir. C2, C4. C2-dən, yəni 5-dən C4-ə 5, 3, 6 heç əlaqəsi yoxdur. 6 deyil, 7-dir. Yəni, bu şəkildə ədədlərə diqqət edirik və elə ədədlər olur ki, diaqramda o, buradakı cədvəllərin üst-üstə düşməlidir mütləq. Mətn sahəsinə yazılmış ifadə haqqında doğru olanları müəyyən edin. Variantlarda qeyd olunub. Doğru olanı istəyir. Demək, burada şəkil verilib. Şəkildə buradan həm qalın yazıldığı, həm italik yazıldığı, həm də sanki mətnin ortasındadır. Amma yenə də dəqiq demək üçün buradakı işarələrə baxırıq. Baxın, bu işarə aktivdir. Düzbucaqlı forması. Məsələn, U hərfi aktiv deyil. Bunlar aktiv deyil. Seçildiyi hiss olunmur. Burada da bir dənə bu aktivdir. Burada aktiv olan B ilə idi. Yəni, B qalın yazır. Bayaq göstərmişdim. Ctrl B qalın yazar. İndəki italik, kursiv, maili 3 adlar verirlər. Kursiv yazılır. Burada kursiv yazılır. Məsələn, unu yazıb, U altdan xət. Axı, burada həm sözün altında xət yoxdur, həm də U digərləri kimi seçilməyib. Burada da bu sola düzləndirmədir. Sol tərəfdən belə düz gəlir. Mərkəzə düzləndirmə, sağa düzləndirmə və hər iki tərəfdən tam düzləndirmə. İkinci mərkəzə düzləndirmədir. Yəni, mətn bu şəkildə mərkəzə yığılıb. Nə solunda düz var, nə sağında düz var. Heç nə. Deməli, mərkəzə doğru düzləndirir. Mərkəzə düzləndirmədə mərkəz senterdir. Amma qısa düyməsi Ctrl-C deyil. Ctrl-C kopyalamağın qısa düyməsi, onu yadda saxlayaq. Qısa düyməsi Ctrl-E'dir. Bir də əksəriyyət öz şagirdlərindən də yazının şriftinin 12 olduğunu təsdiqləyir ki, bəs burada 12 yazılıb axı. Axı yazının şriftin ölçü vahidi punktdur. Punkt. Point də deyə bilər. Point. Ya da pırtı da yaza bilər qısaca. Burada isə santimetr yazılıb. Şriftin ölçüsü vahidi santimetr deyil. Punkt, point, pt bu şəkildə yazılır. Ona görə 3 yanlışdır. Nişanlanmış siyahı nişanlı budur. Yəni qarşıda nişanlar qoyulur. Heç bunun qarşısında nişan yoxdur. Nə də ki, həmin nişanlı siyahı seçilməyib. Sola düzləndirmədə qeyd etdim. Sola düzləndirmə yoxdur. Mərkəzə düzləndirmədir. Cavab olur 3, 5, 6, yox 2, 5, 6. O da D variantı. 11-ci sualda qısa düymələr kopyalama, silmə. Kursoru idarə edən düymələr. Delete, yenə deyirəm, blok sualı olub. Delete əvvəlkinin bloklarına baxsaq görərsiniz, kanalda izahı var. Backspace düyməsidir kursorda bu işarədir. Bundan sola doğru silir. Delete isə sağa doğru silir. Information Technology fragmentində kursorun bu kursor dayandığı mövqedən aşağıdakı ardıcılıqla əmrlər istəyir. Deməli, bu söz yazılıb. Burada bir dənə boşluq var, onu unutmuruq. Amma bu sözlərin arasında boşluq yoxdur. Yəni, düzdür, biraz aralı görünür, amma boşluq yoxdur. Söz arasında niyə boşluq qoyulsun ki? Backspace klavişi 4 dəfə sıxılır. Backspace silirdi sola doğru. Bəs hardan sola siləcək? Kursorun durduğu mövqedən 4 dəfə sıxırsa, sola doğru 4-ünü silir. Yəni, bir dəfə C hərfini, ikinci dəfə H-ı, üçüncü dəfə N-i, dördüncü dəfə də O-nu silir. 4 dəfə sıxdı. Bu silinir. Sonra kursor klavişi 3 dəfə sıxılır.
Baxın, kursor hal-hazırda E hərfi ilə L hərfinin arasındadır. Buradakı bu sözlər silinib, yoxdur. Kursor E ilə L hərfinin L-in arasında dayanır. 3 dəfə sağa oxu sıxanda bu kursor buradan qalxıb gəlir. Bir dəfə L ilə onun arasına düşəcək. İkinci dəfə O ilə G-nin, üçüncü dəfə də G ilə Y-in arasında, Y hərfinin arasında dayanır. 3 dəfə sıxdı. Delete klavişi 5 dəfə sıxılır. Gəlin o sözü təkrar yazın, bu çaşdırmaz. Deməli, qalıb information. Arada bir boşluq var, sonra T yazılır. Burada bunlar silindi. Sonra kursor burada durur. Kursordan sonra da logi yazılır. Logi. 3 dəfə sağa ox düyməsini sıxanda bu kursor buradan bir dəfə bura keçir, ikinci dəfə bura keçir, üçüncü dəfə də bura keçir. Artıq burada kursor yoxdur. Onu da görüm silə bilsəm. Aha. Deməli, kursor artıq C ilə Y-nin arasındadır. Bunu da etdik. Delete klavişi 5 dəfə sıxılır. Sıxılır. Bir dəqiqə, mən backspace sola silinirdi, sağa sildim. Bir dəqiqə səhv elədim. Backspace sola silinir dedimdə sağ tərəfə sildim 4 dənə. Backspace sola doğru silir. Bir dəfə də eni siləcək. 2 dəfə də T-ni, 3 dəfə də boşluğu, 4 dəfədə də eni silir. Orada bəli. Mən buna delete kimi baxdım, sağa doğru sildim. Backspace sola silir, delete sağa silir. Deməli, burada qalır informatio, oya qədər. Sonra da davamı ilə bu qalır. Yazım bir dəqiqə. Informatio. Arada boşluq falan yoxdur, artıq boşluq silindi. Sonra da bu söz qalır. Kursor qoyulur. C, H, N, O, logi. Bu birinci etdik. Sonra klaviş 3 dəfə sağa doğru sıxılır. Yəni bu klaviş, burada boşluq falan yoxdur. Bir dəfə bura düşür, ikinci dəfə bura, üçüncü dəfədə də bura düşür. Yəni kursor olur burada. Oynan L hərfinin arasında. Belə. Bu kursor buradan silinir. Artıq bura düşür. Onu da etdik. Delete klavişi 5 dəfə sıxılır. 5 dəfə artıq sağa doğru silir. Sağa doğru siləndə özündən sağda dayanır. Bir dəqiqə, buradan nını yazmadım. Eni yazanda kursor buradan 1, 2, N hərfi burada 3, N ilə onun arasına düşür. Bir dəqiqə, fikrim dağıldı. Sözü səhv yazmışam. N hərfi C, H, N, O, L, O, C, Y. Aha. Deməli, burada C hərfidir. Sonra da qalanı. 3 dəfə. 3 dəfə sağa sıxanda 1, 2, 3 bura düşür. Bir diqqətsizlik gör nə qədər səhv etdim. N ilə onun arasındadır. Sonra delete 5 dəfə sıxılır. 5 dəfə sıxanda bu arada boşluq falan yox idi. Çünki delete backspace-dən silinmişdi. 5 dəfə sıxanda bir dəfə E-ni silir, ikinci dəfə H-ı, üçüncü dəfə C-ni, dördüncü dəfə O, beşinci dəfə də I-ni silir. 5 dəfəni də sıxdıq. Sonra deyir backspace klavişi 6 dəfə sıxılır. Backspace klavişi 6 dəfə sıxılır. Təsəvvürən yenə sözü səhv yazmamışam. Niyə belə oldum? Backspace klavişi 4 dəfə sıxıldı. Sola doğru 1, 2, boşluq varmı? Burada var 3. Bu da 4. Bunlar silindi. Kursor O ilə C-nin arasında dayanıb. O hərfi ilə C-nin arasında. Klaviş 3 dəfə sıxılır. 3 dəfə sağa doğru sıxılır. Sağa doğru sıxanda bu bir dəfə CH, sonra bura keçir, sonra da bura keçir. 3 dəfə də bura düşdü. Kursor burada yoxdur da. Sonra delete 5 dəfə sıxılır. 5 dəfədə bir dəfə N, ikinci dəfə H, üçüncü dəfə C, boşluq yoxdur. Bayaq boşluğu da nəzərə aldım. 3 dəfə, üzr istəyirəm. Delete sağa doğru silir.
1, 2, 3, 4, 5. 5 dəfə sağa doğru sildi. Da burada heç nə qalmayıb. Bu da yoxdur. Backspace klavişi 6 dəfə sıxılır. 6 dəfə də sola doğru 6 dəfə silir. Baxın, kursor hal-hazırda n-nın sonundadır. 1 dəfə, 2 dəfə, 3 dəfə, 4, 5, 6. 6 dəfə də sıxıldı. Bu əməliyyatdan sonra alınmış nəticəni göstərir. Baxın, burada sağda heç nə qalmayıb. Bütün hərflərin üstündən xətt çəkmişəm. Bir dənə informa qalır. Nəhayət bitdi. Sözü səhv yazdığıma görə bir dəfə sağa sildim, sol göstərir, sağa silirəm. Ona görə səhvlik oldu. Cavab olur Y variantı. Kənarda yazmaq lazım deyilmiş. Elə üzərində işləsəm daha tez alınarmış. Sonra verilənlər bazası haqqında doğru ifadəni müəyyən edin. Bir neçə sütuna eyni ad vermək mümkündür. Verilənlər bazasında təkrarlanma ola bilməz. Qəti şəkildə. Yəni, şagirdə tutaq ki, cədvəl qurursunuz, ad yazılıb. Burada şagirdlərin adını yazırsınız. Təkrar bir də niyə ad yazaq ki? Bir dəfə yazmışıq da. Həm də təkrarlanmanın qarşısına alan daxili açar var. Daxili açar. Primeri 2. Daxili açarı göstərir. Daxili açar təkrarlanmağa icazə vermir. Yəni, harada bu təkrarlana bilər, o təkrarlana bilər deyirsə, onu silirsiniz variantda. Nə sətir, nə sütun təkrarlana bilməz. Yəni, məsələn, bir şagirdin adını yazdıq. Həmin şagirdi bir də ikinci dəfə niyə yazaq ki? Çünki yazsaq belə, o daxili açar icazə verməyəcək. Bir neçə sütunun eyni ad vermək mümkündür. Səhv. Verə bilmərik. Doğru fikir istəyir. Sətir və sütunlar ixtiyari ardıcılıq ola bilər. Bəli, istənilən ardıcılıq. İstəyirsiniz birinci ad sütununu yazın, şagirdlərin adlarını yazın. Adları istəmirsiniz birinci fin kodlarını yazın, sonra adlarına keçin. İstədiyiniz ardıcılıqla yaza bilərsiniz. Cədvəldə sətirlər təkrarlana bilər dedim, təkrarlanma olmur. Başlıca açar xüsusi sahədir və həmin sahədə məzmun təkrarlanmır. Bəli, bayaq dedim ki, daxili açar, yəni başlıca açar təkrarlanmağa icazə vermir. Verilənlərin şəbəkə modeli dedikdə iki ölçülü massiv kimi nəzərdə tutula bilər. Xeyr, şəbəkə modeli iyerarxik biraz çətinləşmiş formasıdır. Məsələn, iyerarxik formada burada A-dan B-yə, ağacvari formada C-yə, məsələn, buradan D-yə gəlir, bu da belə bölünür. Tutaq ki, K ilə E-dir. Bu iyerarxikdir. Şəbəkədə deyəndə bunun biraz qarışıq forması. Məsələn, K-dan D-yə xətt gəlir, D-dən B-yə gəlir, buradan buna gəlir. Massivdə iki ölçülü massiv cədvəl nəzərdə tutulur. Massiv, məsələn, qonşuluq massivi, qonşuluq cədvəli bu şəkildə. Yəni, bu qarışıqdır. Belə bir verilənlərdə istifadə etmirik. Verilənlərdə əsas cədvəllər üzərində işləyirik. Ən əsas obyekti cədvəldir. Deməli, 5 də yanlışdır. Cavab olur 2 və 4 A variantı. Düstur yazılıb, həmin düstur diapazonda bütün xanalara köçürülür və bu diapazonda ən böyük ədədi müəyyən edin. Diapazonun, düsturun necə köçürülməsinə baxırıq. Hal-hazırda düstur xeyli sayda köçürüləcək. Proqram qurma sualları idi bayaqçılar. B4 xanasına bu düstur yazılıb. Həmin düsturu B4-dən, baxın buradan Y5-ə qədər, bura qədər köçürmək lazımdır. 2, 4, 6, 8 xana var. Bu 8 xanaya köçürənə qədər imtahanın bir 10 dəqiqə, 8 dəqiqəsi silinir. İtiririk. Daha tez necə köçürə bilərik? Mən birinci düsturu qeyd edeyim. B4 xanasına yazılıb dollar C3, üstə gəl A dollar 1. Yəni, əslində bərabərlikdən əvvəl heç nə yazılmamalıdır. Sadəcə bunu izah etmək üçün yazıram. Normal düstur yazanda bərabərliklə başlayır. Bərabərlikdən əvvəl heç nə olmur. Deməli, bu düsturu A4 D5, B4 Y5, B4-dən Y5-ə qədər, yəni bura qədər bütün xanalara köçürür. Yəni, bunlara köçürmür demək istəyir. Sonra deyir, A4 D5 arasında hansı düstur alınır, hansı ən böyük qiymət alınır. Deməli, bizdən A5-lə əslində bunu B4-dən Y5-ə köçürür. Amma sonra cavabda A4 D5 aralığını istəyir. A4-lə D5 aralığını bu aralığı istəyir. Bunlar lazım deyil. İki xanaya düsturu köçürəcəm. B4, Y5. B4 bu olsun.
Bir də B5-də bu olsun. Düsturun necə dəyişdiyinə baxaq. Deməli B4-dən düsturu B4 B5-ə köçürsək, B4-də yazılıb onsuz bu düstur, B5-ə köçürsək. B-dən B-yə dəyişmir. Onda sütunlar olur. Bu sütun onsuz dəyişmir. Bu da A-dan B-yə keçibsə, deməli B-dən B-yə düstur keçib heç bir dəyişmə yoxdur. A-dan da A-ya keçəcək. 4-dən 5-ə bir vahid artıbsa, 3-dən də bir vahid 4 artacaq və dollara görə bu 1 dəyişmir. Yəni düsturun hər dəfəsində dollar C və dollar 1 olduğu kimi qalacaq. Dəyişən bunun sətri, bunun isə sütunu olacaq. Düsturu köçürəndə gəlin B4 xanasını hesablayaq. C3 yazılıb. C3-də 16 ilə A1, yəni 15-i toplayırıq. 16 ilə 15-i toplayanda eləyir 31. Bəs digərində C4-də nə yazılıb? C4-ü bilmirik axı, C4 boşdur. Hər iki 0 götürmürük. Digər sətirdən bura köçürmək lazımdır. Onda C4-ü bilmədiyimiz üçün bu qalsın. Düstur deməli bu düstur B4 Y5 hamısına köçür. Yəni B4-dən Y5-ə qədər. Yəni B4 var, B5-i tapdıq, sonra C4-ə köçürüləcək, sonra C5-ə köçürülür, D4-ə köçürülür, D5-ə köçürülür. Bu şəkildə eyni zamanda Y4 ilə də Y5-ə də köçürür. Amma bizə o Y4, Y5 lazım deyil, çünki bizdən D5-ə qədər aralıqda ən böyük qiymət istəyir. B4 düsturunu C4-ə köçürsün ya da buradan köçürün, fərqi yoxdur. B-dən C-yə keçib dollar olduğu üçün dollar C və dollar 1 dəyişmir. 4-dən 4-ə keçib, onda 3-dən də 3-ə keçəcək. Addım yoxdur. B-dən C-yə gəldiyi üçün A-dan da B-yə keçəcək. Dollar C3. Bəs C3 xanasına nə yazılıb? C3-ə 16 yazılıb. B1 xanasına nə yazılıb? B-də birinci element 22-dir. Bunları da toplayanda eləyir 38. Hələ ki böyük variantı almamışıq. Sonra C5-ə köçürsək, elə bundan buna köçürəndə yenə dollar C, dollar 1, dollar olduğu üçün dəyişmir. 4-dən 5-ə, 3-dən 4-ə dəyişir. C-dən C-yə dəyişməyib, onda B-dən də B-yə dəyişməyəcək. C4-ün qiymətini artıq baxın yazıb. Həm burada yerinə yazıb hesablaya bilərəm, həm burada. C4-ün qiyməti 38-dir. 38-in üzərinə B1-i, yəni 22-ni gəlir. Olur 60. Burada da hesablasaq C4-ün üzərinə, yəni 38-in üzərinə A1-i gəlir. A1-də də 15-dir. Toplayanda alınır 53. Hələ ki ən böyük qiymət 60 görünür. Bir də D4, D5-ə köçürsək, bu düsturu D4-ə köçürəndə dollar C və dollar 1 dəyişmir. 5-dən 4-ə keçibsə 4-dən 3-ə qayıdacaq. Və C-dən D-yə keçibsə, bu da B-dən C-yə keçir. C3-dəki qiymətlə C3 16-dır. 16 ilə C1-i topla, yəni 18-i toplayır. Alınır 34. Burada da yenə köçürsək düsturu dollar C və dollar 1 olduğu kimi qalır. 4-dən 5-ə, 3-dən 4-ə dəyişir və D-dən D-yə, onda bu da C olduğu kimi qalır. C4 38 idi. Burada C4 hesabladıq. 38-in üzərinə də C1, yəni 18-i gəlində eləyir 56. A4, D5. Artıq Y-yə falan köçürmürsünüz. Çünki Y-yə köçüb, o düzdür. Y-yə çevirəndə hansısa bəlkə 60-dan böyük qiymət ala bilərsiniz. Amma sonra bizdən A4, D5 aralığındakı qiymətlərdən ən böyük istəyir. Yəni bunu istəmir. Burada da ən böyük qiymət 60-a düşür. Deməli, ən böyük nəticə 60 olacaq. Digərlər 31, 53 və s. ondan kiçik qiymətlərdir. 15-ci sualda Word proqramında tamamilə boşluq olan mətn sahəsinə yeni abzas 23 tamamilə boş olan mətn sahəsinə yeni abzasdan 23 simvolluq bir mətn yazılır. 23 dənə ABC-dən və s. bir mətn yazılır. Daha sonra Enter düyməsi bir dəfə də Enter düyməsi sıxılır. Yenidən 20 simvolluq mətn artırılır. Deməli 20 dənə mətn. Kursor mətnin sonuncu simvolunda yerləşdirilir. Burada kursor dayanır və backspace sola doğru silmə 24 dəfə sıxılır. Sol tərəfə 24 sıxanda burada enteri də nəzərə almalısınız. Çünki bir dəfə enter düşüb aşağı. Sonra backspace sıxılanda o bir dəfə yuxarı geri qayıdacaq. Sadəcə simvolları toplayıb 24-ə çıxmayın. Görürsünüz 19 da var cavabda.
Bəs bir dəfə də enter vur bax. Enter nədir? Növbəti sətrə, abzasa düşür. Bir dəfə enter sıxanda növbəti abzasa düşür. Sonra backspace sıxanda onu geri qaytarır. Yuxarı abzasa qaytarır. Ona görə backspace-in bir dəfəsi bu enter-də işləyir. Yəni burada sanki enterlə bir yerdə 44 simvol var. Enteri də sayıram bu 44-ün içərisində. 24 dəfə sıxanda 44-dən 24 çıxırıq, olur 20. Y variantı. Deməli 24 dəfənin 20-si bu sonuncu simvolu silmək üçündür. Bunun yerdə 4-ü qalır. Bir dənəsi enterə düşür. Yerdə 3-ü qaldı. 3 dənəsi də bunun 3-ünü silir, qalır 20 simvol. Y variantı. Verilənlər bazasına əlaqələndirilmiş cədvəllər var. Nəzirə Hüseynovanın dərsində iştirak edən şagirdlərin ümumi sayını tapın. Bunu bir dəqiqə digər tərəfə atın. Deməli, bu cədvələ əsasən Nəzirə Hüseynovanın dərsində neçə şagird var? Nəzirə Hüseynova bir dəqiqə müəllimənin adını tapaq. Müəllimənin adı Nəzirə Hüseynova. Bir bu. Nəzirə Hüseynova bircə yerdə yaz. Onun fənni informatikadır. Sonra informatika fənninin aidisi. Məsələn, fənnin adı informatika götürüb burada axtarmırıq. Çünki başqa bir yerdə fənnin adı yazılmır. Aidi kodlarla bir-birindən fərqlənir. 1231 yazılıb. Nəyə? Fənnin aidisinə. Baxın, fənnin aidisi ortaq sütun var. Gəl burada 1231-i seçirsiniz. 1231 bir burada dayanır. 1231 bir də burada var. Hamısına baxırıq. Deməli, bu fəndə 2 nəfər görünür hələ ki. Ola bilər ki, o 2 nəfər, məsələn, adları yazılar təkrarlana bilər. Yenə diqqətlə baxırıq. 1231-də olan şagirdin aidi nömrəsi 112 ilə bitir. Deməli, şagirdin biri budur. Digər bir şagird də 115 ilə bitir. Deməli, 2 nəfərdir. Bəs soruşsa ki, həmin şagirdlər kimlərdir? Şagirdin aidisi burada. Biri 110-112-dir. Gəlib şagirdin aidi sütunundan 110-112-ni tapırıq. Aysu Danyalovadır. Və digəri 1231, 110-115-dir. O da burada İbrahim Hüseynovdur. Deməli, şagirdlərin adları bunlardır. Bizdən soruşurdu ki, şagirdlərin sayını tapın. 2 nəfər var. B variantı. 16-cı sual. Doğru ifadəni müəyyən edin. B3 Y7 diapazonuna 12 xana var. Diapazonda xana sayını tapmaq üçün sətir sütuna vurulur. Neçə sətir sütun var? B-dən E-yə qədər B, C, D, Y. 4 sütun var. 3-dən 7-yə qədər, yəni 3 də daxildir, 7 də daxildir, B də, Y də, burada gördüyünüz hər biri daxildir. 3-dən 7-yə qədər 3 də daxil, 7 də daxil. Böyükdən kiçiyi çıxıb üzərinə 1 gəlirik. Hər ikisi də daxil olduğu üçün olur 5. 5 sətir var, 4 sütun var. 5 dəfə 4 20 edir. Amma burada 12 yazıb. Deməli, 1 yanlışdır. Variantdan biri çıxanda 3 variant silinir, ikisi qalır. Diapazonda olan xanaların daxilində məzmunu silmək üçün, bəli, delete düyməsindən istifadə olunur. Burada elektron cədvəldə hansısa sətr sütunu silmək mümkün deyil. Yəni, standart sayları var. 214 sayda sütundur, 220 sayda da sətirdir. Onu silib azalda bilmərik. Sadəcə silmə içərisindəki məzmunu, yazıları silə bilərik. O da delete klavişidir. Bu diapazonda 6 sütun var. Bayaqki kimi necə burada sütunları tapdıq? Əlifbanın ilk bir 8-6 simvolunu əzbərləyin. A-dan F-ə qədər. A, B, C, D, Y, F. Burada 2, 4, 6-dır.
Altı sütun var, düzdür. 2 doğrudur. Qarışıq istinadı nümunə olaraq bunu göstərə bilərik. Deməli, bayaq dedim, doğru xana ünvanında bir doğru xana adı birinci sütun olmalıdır, sonra da sətr. Bu düz. Dollar işarəsi də qoyulur. Amma qarışıq istinadda birində dollar işarəsi olur, digərində olmamalıdır. Ya da ki, məsələn, burada olmur, burada olur. Yəni, hər ikisinin qarşısına dollar, həm sətr, həm sütun dollar atılıbsa, o mütləq istinaddır. Qarışıq istinad deyil. Deməli, 4 yanlışdır. Hər hansı xanada birbaşa hesablama aparmaq olmur. Ə, Hansısa bir xanada hesablama aparmaq olmur, yanlışdır, olur. Məsələn, xananın içərisinə bərabərdir, bu bir xana olsun. Bərabərliklə başlayan hesablamaları apara bilərik. 5 vurulsun 3 yazırıq. Bərabərlik olduğu üçün, bərabərlik olmasa bu belə qalır. Mətn başa düşür onu. Hesablaya bilmir. Bərabərliyə görə 5-i hesablayır, 5 hesablayır olur 15. Hesablama olur. Olmur sözü yanlışdır. Hər hansı xanada riyazi hesablamalar aparmaq üçün bərabərlik işarəsi mütləq qoyulmalıdır. Bəli, baxın, iki cümlə bir-birindən tərsidir. Burada yəni məsələn siz bilsəz ki, bərabərlik işarəsi var. Bir hər hansı bir xanada hesablamalar bərabərliklə aparmaq olar, düzdür. Burada da deyir, xanada hesablama apara bilmirik. Yanlışdır. Bərabərlik işarəsi olan varsa istənilən cür hesablama, toplama, vurma və s. hər bir şeyi hesablaya bilərsiniz. Cavab olur 206 B variantı. 18. Aha, bu da tətbiqi sual. Burada da bu tip sualı yenə topluda, Koderada işləmişik dəfələrlə. Sınaqlara da salacağım bu tip suallar. Çünki bu qısa düymələr çox vacibdir. Yəni Word-ün ən əsas hissəsindən biridir. Mətn redaktorunda 4 müxtəlif şəhər adı var. Deməli, şəhər adları qeyd olunub. Saatlı, Sabirabad, bunu da kəsin burada. Sabirabadın D-si qaldı. Aha. Deməli, 4 müxtəlif şəhər adları var. Aşağıdakı kimi yeni abzasdan yazılıb. Hər biri ayrı-ayrı abzası göstərir. Aşağıdakı redaktə əməliyyatlarından sonra abzaslar ardıcıllığını tapın. Ardıcıllıq da bu nömrələrə görədir. Deməli, Şirvan adlı abzas seçilir. Şirvan adlı, gəlin abzası seçək. Bax, bunu seçdim. İstəyirsiniz mətndə yazın, Word-də, istəyirsiniz burada yoxlayın. Abzası seçdik. Sonra klaviaturadan Ctrl-X. Ctrl-X neyinir? Bunu kəsir. Yəni, bu artıq burada olmayacaq. Ctrl-X-i, baxın burada, sıxdım. Ctrl-X kəsildi. Sonra kursor saatlı abzasının əvvəlinə gəlir. Saatlının əvvəlinə gətirir. Bir dənə sanki kursor qoydum. Saatlının əvvəlinə gəldi. Ctrl-V yapışdır. Nəyi yapışdırsın? Bayaq nəyi kəsmişdi? Ən son gördüyü iş nə idi? Saat, Şirvan sözünü kəsmişdi. Deməli, bu dəfə də Şirvanı yapışdırır bunun əvvəlinə. Yapışdırmada past, Ctrl-V. Həmin bu Şirvan sözünü gətirib bu birinci abzasının əvvəlinə yapışdırdıq. Sonra deməli, bu ikisini etdik. İmişli adlı abzas seçilir. İmişli abzasını sanki seçdik. Bunu seçdim. Sonra deyir ki, seçilir və yenidən Ctrl-V sıxılır. Ctrl-V-ni sıxsaq görün, indi burada bir təsiri olmur. Amma bir dənə mətndə baxaq. Baxın, məsələn, tutaq ki, bura Şirvan sözünü yazıbsınız. Şirvan. Şirvan sözü yazılandan sonra siz bunu seçib bura bir dənə A hərfi atsaz, o Şirvan sözü avtomatik silinir. Məsələn, WhatsApp-da da yoxlaya bilərsiniz. Yəqin ki, istifadə edirsiniz. WhatsApp-da bir dənə söz yazın. Həmin sözün üstünə basılı saxlayıb seçin. Sonra bir dənə hansı bir hərfə əliniz vuran kimi həmin o seçdiyiniz avtomatik silinir. Eyni qayda burada aiddir. Deməli, imişli abzası seçilir. Bunu seçib. Seçəndən sonra Ctrl-V nəyi yapışdırsın? Ən son nəyi yapışdırırdı? Şirvanı. Deməli, bu sözü buradan silir də Şirvanı yapışdırır. Şirvan. Tətbiqində göstərdim Word-də. Bunu da etdim. Kursor saatlı adlı abzasının əvvəlinə gəlir. Saatlının əvvəli budur.
Bura aparmır. Bu Şirvanın əvvəlidir. Saatların əvvəli bura gəldi və Ctrl V nəyə yapışdırsın? Bəs ən son nəyi kopyalamışdı ya da nəyi kəsmişdi? Ən son kəsdiyi Şirvan idi. Deməli, hələ yaddaşında onu saxlayır. Deməli, saatların əvvəlinə yapışdır deyəndə o yadında saxladı. Şirvanı bura yapışdırır. 3, Şirvan. Bunu da etdik. Sabirabad adlı abzası seç. Bunu seçdi və sonra deyir Ctrl+C kopyaladı. Kopyalayanda bu sözdə heç bir dəyişiklik olmur. Sadəcə olduğu kimi qalır, yəni yadında saxladı. Və bununla bitir. Əgər sonra desəydi ki, tutaq ki, 3-ə gətir, 3-ün əvvəlinə kursoru gətir də Ctrl+V sıx. Onda artıq o Şirvanı unudur. Ən sonuncu kopyaladığı nədirsə, onu yapışdıracaqdı. Yəni bundan bitdi. Bunu da etdik. Ardıcıllığı istəyirdi. Deməli, birinci gəlir 3. Sonra bu araya bir dənə də 3 düşür. Sonra saatlı yazılır. Sabirabad yazılır. Şirvan yazılır. Şirvanda da 3'dür. Da imişli də silinib. Olur 3, 3, 1, 2, 3. 3, 3, 1, 2, 3. C variantı. Yəqin ki, tam aydın oldu. Ən sonuncu, məsələn, yapışdır deyil. Bəs o, ondan əvvəl nəyi kopyaladı? Ya da ki, nəyi kəsdi? Ondan əvvəldə, dərhal əvvəldə nə gəlibsə, ona baxır. 18-də verilənlər bazasının cədvəlində soyadı A hərfi ilə başlayan. A ilə başlayan deyirsə, əvvəlcə A olmalıdır. Neçə simvol olduğunu qeyd etmirsə, ulduz yazırıq. Sual işarəsi bir simvolu göstərir. Deməli, soyad A ilə başlasın, A ilə başlasın. Burada A ilə bitib. Sonda A gəlib və dırnağı bağlayıb. Deməli, bu yanlışdır. A ilə bitib və burada da A ilə bitib. Bir variantı çıxdı. Başlayan. Bu bir dənə və ata bilərsiniz də. Başlayan və yaşı 23-dən böyük olmayan. Cümlə doğru gəlir. Vergülən və atan da doğrudur. Və yaşı 23-dən böyük olmayan. Yaşı, yaş. 23-dən, yaş. 23-dən bir dəqiqə böyük olmasın. 23-dən böyük olmasın. Not. Yəni 23-dən böyük deyilsə, deməli 23-dən kiçik bərabərdir. Yaşı 23-dən kiçik bərabər. Az əvvəl burada deyir yaşı 23-dən kiçik olmasın. Şərtdə elə deyir, amma burada 23-dən kiçik yazıb. 23-dən kiçik olmasın, bu da yanlışdır. Yəni yaşı 23-dən böyük bərabər. Bura bir dənə və atdıq. Arada and olmalıdır, o da doğrudur. Sonra yox, bir dəqiqə. A ilə D-nin fərqi burada tərsinə yazıb. Yaşı 23-dən kiçik olmasın. Burada kiçik bərabər götürüb. Bu da yanlışdır. Qalır bir dənə D variantı. Yox, səhv oxudum. Bir dəqiqə böyük olmasın deyil. 23-dən böyük olmasın, yəni kiçik bərabər olsun. Burada 23-dən böyüyü götürüb. Məsələn, 24 yazsaq düzdür. 24 23-dən böyükdür. Böyük olmasın. 23-dən kiçik bərabər olsun. Və baxın, vergülə və ata bilirik və o zaman and ixtisası riyaziyyat olsun. İxtisası riyaziyyatı da yazıb. Yəni cümlənin önəmli deyil ki, burada birinci soyad A yazıb mütləq başda soyad A gəlsin. Sonuna sala bilər. Yəni vurğuların yerini dəyişəndə hasil dəyişir. Burada da yerini dəyişdi, amma ardıcıllıq düz gəlsin. Deməli, ixtisası riyaziyyat olan, ixtisas bərabər riyaziyyat, vergüllər Azərbaycan ilə bilirsinizsə və bağlayıcısını göstərir. Və yaşı 23-dən böyük olmasın. Yəni 23-dən kiçik bərabər olsun və soyadı da A hərfi ilə başlayan, soyadı A ilə başlasın. Bu da doğrudur. 19-cu sual. Verilənlər bazasına aid cədvəl fraqmentinə əsasən yazıların sayını tap. Yazı deyəndə çox vaxt çaşıb bu içərisindəki yazıları saymırıq. Yazının digər adı əzbəri yadda saxlayın, sətir deməkdir. Yəni demək istəyir sətirləri say. Sətirlər də, yəni bunlar neçə nəfərdilər? Onu say. Bu birinci sətir, ikinci sətir, üçüncü, dördüncü, beşinci, altıncı və yeddinci sətir. Demək 7 sətirdən ibarətdir. Yəni 7 şəxsin adı var və yaxud 7 əşyanın adı var. Yəni nələrdən danışılır? Onların sayı neçədənədir? Bu 10. Yazı deyəndə sətir. Sütun deyəndə, sütunu isə sahə ilə göstərirlər. Sahəni say desəydi, onda aidi sahəsi 1 olardı, bu sahə. Sonra buradan bu sütun 2, soyad sütunu 3, yaş sütunu 4, maaş sütunu 5.
5 olardı. Amma yazı dediyi üçün sətirləri sayırıq. 7 sətir olur D variantı. 20-də kitablar adlı cədvəl aşağıdakı cədvəl strukturunu aşağıdakı fraqmenti verilib. Aha. Bu sahələrdən sahə nədir? Sütundur. Yəni bu sütunların adını verib. Bu sahələrdən hansı kitablar adlı cədvəl üçün başlıca açar ola bilər? Başlıca açar nə idi? Bayaq dedim, daxili açar deyirik ona bir də. Başlıca açar təkrarlanmaya qoymur. Orada təkrar olmur. Məsələn, düşünün bir cədvəl yaradıbsınız, cədvəl. Bu cədvəldə siz kitabın adını qeyd edirsiniz, kitabın qiymətini yazırsınız, nəşr edir və s. Bunları yazırsınız. İndi bunlardan elə birini seçməlisiniz ki, orada təkrar olmasın. Məsələn, kitabın adı. Ola bilər ki, məsələn, mağazadır, mağazaya kitab gətirilib, kitabların adı təkrarlanır. Məsələn, bu da informatika kitabıdır, bu da informatika kitabıdır. Amma məsələn, üzünə baxırıq ki, biri test toplusunu göstərir, o birisi məsələn, Koderanı göstərir. Kitabların adı təkrar oluna bilər. Onda təkrar olunursa ona açar verə bilmərik. Kitabın qiyməti. Məsələn, bu kitabda 10 manatdır, o bir kitabda 10 manatdır. Şərt deyil ki, kitablar bir-birindən fərqli qiymətə satılsın. Kitabın qiymətləri təkrar oluna bilər. Kitabın nəşridir. Məsələn, 2025-ci ildə tutaq ki, 2 kitab çıxıb. Kitabların ikisinin də, məsələn, yaxud onunun da 10 kitabı var. Onun da nəşr edilir 2025-də yeni satışa çıxır. Yeni nəşr olunub, yeni satışdadır. Onda təkrar oluna bilər, axı nəşr edilir. Kitabın sıra nömrəsi. Sıra nömrəsi deyəndə, məsələn, bir siyahıdır. Yazırıq birinci kitab, ikinci kitab, üçüncü kitab. Sonra təkrar yazırsınız birinci kitab deyə. Yoxdur, birinci yazmışıq, sonra yazırıq dördüncü kitab, beşinci kitab. Deməli, kitabın sıra nömrəsi təkrarlanmaz olur. Sıra nömrə nədir? Neçənci sıra? Birinci sıra adi. Məsələn, imtahanda da birinci sıra, ikinci sıra. Təkrar bir də demir ki, birinci sıra, ikinci sıra. Artıq sayılır üçüncü sıra, dördüncü sıra bu şəkildə gedir. Demək ki, bu təkrarlanmır. Və bunu başlıca açar kimi təyin edə bilərik. Yəni, elə açar olsun ki, orada təkrarlanma olmasın. Oxucunun sıra nömrəsi. Oxucunun sıra nömrəsi də yenə təkrarlana bilər. Yəni, məsələn, oxucuların sıra nömrəsi tutaq ki, hissələrdir. Bu da birinci sırada oturub, bu sütunda birincidir. Bu da başqa bir sütunda, məsələn, bir də belə sıralar var. Bu da birinci sırada dayanıb. Yəni, oxucunun sıra nömrəsinə görə də təkrarlana bilər. Yəni, bugün bu oxucu birinci sırada, birinci gəlib dərs oxuyur. Sabah başqa bir oxucu gəlib kitab alır, o ikinci günün birinci sırasında dayanır da. Yəni, növbə kimi düşünür. Bugün də birinci kim oxuyub? Falan kəs. Sabah da başqa bir şəxs birinci yerdə dayanır. Yəni, iki nəfər eyni biri tutmuş olur, amma ayrı-ayrı günlərdə. Deməli, bu sıra nömrəsi də dəyişə bilər. Bir dənə dəyişmir, kitabın sıra nömrəsi. Başlıq yazırıq birinci kitab, ikinci kitab, üçüncü kitab. Sonra təzən bir də yazmırıq ki, birinci kitab. Sıra nömrələri ardıcıl olaraq gedir. Yəni, cavab olur Y variantı. Eləsini seçirsiniz ki, orada təkrarlanma olmaz. Elektron cədvəl diaqramında nömrələnmiş elementlər. Bu tip suallar düzdür. MİQ-də müəllimlərdə öyrətmir, istifadə olunmur. Amma sertifikasiyada istifadə oluna bilər, abituriyentlərə düşə bilər, abituriyent kitablarında var. Legenda bu kənardakı hissədir. Bu diaqram sahəsidir, oxlardır, bunları göstərir. Legenda bu kənarı göstərir. Yəni, birinci, məsələn, indi burada rənglər bir-birinə oxşuyur. Tutaq ki, bu qırmızı rəngdir, mavi rəngdir. Mavi. Onda bu birincidir. Burada birincinin qarşısına kiçik bir kvadrat var. O kvadratın içi də mavi olur. Üst-üstə düşür bir-biri ilə. Həmin hissəni adlandırırlar legenda. Cavab olur, deməli, legenda nə idi? 3. Bu hissə legendanı göstərir. 22. Doğru olmayanı müəyyən edin. Deməli, sola düzləndirmə. Sola düzləndirmə, bunun sol tərəfi düz sayılmır. Burada sətir oxu göstərir. O sətirlər arası məsafəni təyin etmək üçündür. Gəlin bir börddə göstərim. Məsələn, tutaq ki, bu mətni seçibsiz ya da seçməyibsiz.
Bu mətni seçib baxın həmin ox işarəsi. Bunu sıxsa, gör sətirlər arası məsafəni artırıb azaltmaq üçündür. Yaxınlaşdırıb uzaqlaşdırır. Gör A variantı ilə B variantı arasında nə qədər fərq var. Bir də belə baxsaq A variantı ilə B variantı bir-birinə bitişik. Yəni sətirlər arası məsafəni göstərmək üçündür. Sola düzləndirmək deyil. Doğru, bizə deyil, doğru olmayan istəyir. Deməli bu yanlışdır. Doğru deyil. Düstur işarəsi. Düstur işarəsi bu pi işarəsi düsturu göstərir. Baxın burada insertin içərisindəydi. Reputation. Buradan görürsünüz, istədiyiniz düsturları əlavə edə bilərsiniz. Düstur işarəsi budur, düzdür. Deməli, bizdən doğru olmayan istəyir, 2 yanlışdır. Sonra simvolların rəngini dəyişmək. Simvol rəngini dəyişmək A hərfidir. A-nın altında da belə bir düzbucaqlı var. Onu da gəlin göstərim. Word-də qaydanı oxuyanda diqqətli oxuyursunuz. Məsələn, bu mətnin rəngini dəyişmək istəyirsiniz. Burada gəlib, baxın buradan. Bu A, altda da bir qalın xət var. Oradan dəyişə bilərsiniz. Baxın, simvolların rəngi istədiyiniz stildə dəyişir. Deməli, simvolun rəngini bu dəyişmir. Bu sadəcə dəfə-dəfə artırıb azaltmaq üçündür. Məsələn, bu mətni, baxın, bu simvollardır da. Burada artırıb, görürsünüz, kiçildir. Bu isə artırır. Belə, böyüdür. O şəkildə, onun üçün istifadə olunur. Cədvəl. Şəkildən görürsünüz ki, bu cədvəldir, düzdür. Bizdən düz olmayan istəyirdi. Deməli, bunu götürmürük. Fiqurlar. Axı, burada şəkildir. Fiqur olsaydı, orada bir dairə, üçbucaq falan görünərdi. Deməli, bu da yanlışdır. Cavab olur 1, 3, 5. Deməli, fiqurlar, baxın, cədvəl budur, eynən olduğu kimi. Fiqurlar da şeyp yazılır. Burada, baxın, üzərində fiqurlar göstərir. Amma o, bunu kəsib göstərir, şəkili göstərir. Ona görə yanlışdır. Elektron cədvəl fraqmenti C3 xanasına hansı tam ədəd yazılmalıdır ki, D2 xanasına 57 qiyməti olsun. D2 xanasının qiyməti. Bir dəqiqə, açıq tipli sondur. C3 xanasına hansı tam ədəd yazılsın? C3 xanasına bir dənə x deyirik. Yazılmalıdır ki, D2 xanasına. Gəlin D2 xanasını hesablayaq. Burada D1 var. D1-i bilmirəm axı. Onda D1 xanasında yazılıb ki, sam B2-dən C3-ə topla. Yəni B2-dən başla, C3-də dayan. O aralıqda qoşa nöqtə diapazonda bunu düzbucaqlı kimi düzəldirsiniz. Oradakı ədədləri cəmlə. Orada 9, 20, deməli 9 ilə 20, 29, üstə də 5 yanda 34 və üzərinə də bir də x gəlir. Olur 34 plus x və üstəcə 5 yazılıb. Yəni bu olur 39 üstəcə x. D1 xanasının qiyməti oldu bu. Sonra D2-də deyir ki, 2 vur D1. 2 vurulsun. D1 nədir? D1 budur. Yəni 39 üstəgəl x-ə vurulsun. Çıxar. C2-dən C4-ə sam cəmlə. C2 burada, yox, üzr istəyirəm. C2 burada başlayır və C4 burada bitir. Bu qoşa nöqtə olduğu üçün bu diapazonu, yəni burada olan ədədləri cəmlə. 22 ilə 5, 27 üstə də x gəlir. Yəni 27 üstəcə x. Mötərizəyə almağı unutmayın. Qarşıdakı mənfi həmin işarəyə təsir edir. Biz buradan topladığımız nəticəni çıxırıq. Və minus 4. Bunu hesablayanda D2 xanasının qiyməti 57 olub. Yazırıq 57-yə və buradan sonrası riyaziyyatda tənliyi həll edirik. Mötərizəni vurub açanda 2-ni 39-a vururuq və 2-ni x-ə vururuq. Mənfi bunların hər birinə təsir edir. Minus x və minus 4 bərabər 57. Sonra x-dən 2x-dən x-i çıxanda qalır x, 78 ilə 27. 27 ilə 4 mənfidir, mənfi 31. 78-dən də 31 çıxanda qalır 47. Bərabərdir 57. X də bərabər 57-dən 47-ni çıxırıq 10. Tam ədəd alındı və x-in qiyməti 10 oldu. C3 xanasına x yazmışdım. Deməli, orada 10 dayanmalıdır. Bir dənə diqqət etməli olduğumuz isə buradakı mənfiyi mötərizədən almağı unutmuruq. Yəni, mənfi ona təsir edəcək. 24-cü sual. Elektron cədvəl fraqmenti verilib. Aha, yenə hər blokda, hər miqdə, hər blokda bu tip sualı salırlar.
Ə, Yəni bazada olan sualdır. Elektron cədvəl fraqmenti verilib. B1 xanasına hansı tam qiymət B1 xanasına hansı tam qiymət yazılmalıdır ki, hesablamalardan sonra A2, S2, A2, S2 diapazonuna əsasən bu diaqram olsun. Deməli diaqram qurulub A2, S2 aralığına, yəni A2, B2, S2. Bəs diaqrama baxırıq ki, iki dənə kiçik hissə, iki kiçik hissə bir-birinə bərabərdir. Və o bərabər kiçikləri toplayanda üçüncü böyüyü alır. Bunu təhlil edəndən sonra davam edirik misalın. Onda hesablayırıq ki, bəs A2-nin qiyməti neçə olub ki, belə bir nəticələr alınır? A2 bərabərdir. Düsturu yazıb B1 ilə A1-i cəmlə. B1 x-dir, A1 3-dür. X ilə 3-ü cəmlə və çıxılsın 2. Bu da x plus 1 deməkdir. Sonra B2-ni hesablayaq. Bunları hesablayırıq çünki diaqram ona görə qurulub. B2-ni hesablayanda B1-dən, yəni x-dən çıx 2 vurulsun, 2 vurulsun C1-i. C1-ə nə yazılıb? C1-də də bir düstur var. Onda yuxarıda C1-i tapaq. Bunu saxlayıram. C1-də yazılıb ki, B1-dən 4-ü çıx. B1 x-dir. X-dən 4-ü çıx. C1-in qiyməti budur. B2-ni hesablayanda deyir 2-ni vur C1-ə. Yəni buna 2-ni vururuq x minus 4-ə. Sadələşdirəndə olur x minus, burada 2 yox idi, x minus 4-ə vururuq 2-ni. 2-ni x-ə vuranda 2x, mənfi 2-ni mənfi 4-ə vuranda müsbət 8. Bu da mənfi x plus 8 verir. B2-nin qiyməti. Bir də C2-ni hesablayanda B1 ilə B2-ni cəmlə. B1 x-dir, x üstəgəl. B2-ni də az əvvəl tapdıq. Mənfi x plus 8-dir. Onda mənfi x üstəgəl 8. Topladı. Böl 2 çıx 1. Böl 2 çıx 1. Bu da x-lər islah olur. 8 qalır. 8-i 2 bölündə 4. Birinci bölməni eləyirik. Sonra çıxmanı. Çaşıb burada 8-i 2-dən 1-i çıxıb 8-i 1-ə bölməyin. 8-i 2 bölündə 4. 4-dən 1 çıxanda qalır 3. Deməli qiymətin biri buradakı bu diaqramda hissələrdən biri x plus 1-i göstərir. Biri mənfi x plus 8-i göstərir. Digəri də 3-ü göstərir. Deməli, iki hissə bir-birinə bərabərdir. Bəs burada biz hansıları bir-birinə bərabər eləyək? Bir dəqiqə, x-də hər hansı bir tam qiymətdir. Mənfi x tam qiymətdirsə, burada mənfi bir qiymətlə 8-i toplayanda kiçik qiymət alına bilər də bu. Biz seçməliyik ki, burada ikisi bir-birinə bərabərdir. Onda istədiyiniz ikisini bir-birinə bərabər edirsiniz. Ya bunları bərabər edin, ya bunları bərabər edin. Əslində şərtdə qeyd etməliydi ki, sonda diaqramdakı işarələr eyni olmalıdır. Yəni mənfi müsbət, əgər bunlar müsbətdirsə, onda hamısı müsbət olmalıdır. Onu qeyd etməliydi. İkisini bərabər edək. Məsələn, tutaq ki, B2 bərabərdir C2-yə. B2-ni, yəni mənfi x üstəgəl 8-i bərabər edək 3-ə. Mənfi x bərabər 8-i bu tərəfə keçirəndə çıxılır. Bərabər olur mənfi 5-ə. X də bərabərdir 5. Əmin olmaq üçün uşaqlar yoxlaya bilərsiniz. X 5-dirsə, aparın bura 5 yazın. 5 ilə 1-i toplayanda 6. Bura 5 yazın. Mənfi 5-in üstə 8 gələndə 3. Bir də buradakı 3 verilib. Deməli, A2 6-dır, B2 3-dür, C2 də 3-ə bərabərdir. 2 dənə kiçiklər. Kiçiklər 3 3-dür. İkisi də bir-birinə bərabərdir. Burada da göstərir 2 dənə kiçik ədədlər. Yəni, burada ən kiçik olan bunlardır. O kiçiklər bir-birinə bərabərdir. Və həmin kiçiklər bu böyükdən 2 dəfə kiçikdir. Bəli, bu kiçiklər bir-birinə bərabərdir və onlar böyükdən 2 dəfə kiçikdir. Yəni, dəfələrlə nisbətlər üst-üstə düşməlidir. Yəni, neçə dəfə böyükdür, neçə dəfə kiçikdir, hər biri üst-üstə düşməlidir. Deməli, cavab nə oldu? Cavab x-in qiyməti oldu 5. 25-ci sualda elektron cədvəldə düstur verilib. Yenə topluda, koderada bu tip suallar işləmişik. Sınaqları da yenə salacağam. Burada qeyd edirik ki, cədvəldə sam B2, B4 qiyməti 20-dir. Boşa nöqtə var. Yəni deyir ki, B2-dən B4-ə qədər
B3, B4 var axı o diapazonda. Sam cəmləyəndə cavab 20 alınır. Əgər deyir B1, B4 diapazondakı ədədlərin ədəd ortasını tapsaq 6-ya bərabər olar. Bəs buradakı ədəd orta nədir? Cəmlə sayına böl. Yəni B1-i, B2-ni, B3-ü və B4-ü. B3 və B4-ü cəmləyib ədəd ortasını, yəni sayına bölsək 4 dənə xanadır, 4-ə bölsək ədəd orta 6-ya bərabər olur. Onda sürət neçədir? Sürət B1, B2, B3-ün cəmi 24-ə bərabərdir. B3, B4. Bunları tapanda 6-nı 4'e vururuq. 24'dür ki, 24'ü 4'e bölüb 6'dır. Bizdən B1-i istəyir. Baxın, B2-dən B4-ə qədər cəm 20-dir. Gətirin yerinə yazdım. B2-dən B4-ə qədər bu cəm 20-dir. Və 20-nin üstə B1 gələndə 24 verir. Deməli, B1-in qiyməti də 4-ə bərabərdir. 24-dən 20 çıxırıq 4. Cavab oldu 4. 26. İki bacının doğum illəri arasındakı əlaqəni tapın. Digər tərəfə atın. Deməli, biz onların həm bacı olduğunu tapmalıyıq, həm də ki, arada ən kiçik fərq deyirsə, deməli, bir neçə bacılar var. Onlardan da ən kiçiyi seçirik ki, hansının yaşı ən azdır. Aralarındakı fərq azdır. İki bacı. Bacılar tapaq. Deməli, burada uşaqlar işləyirik kodlarına görə. Bircə dəqiqə. Soyad addır, valideynlərdir, uşaqlardır. Bacı deyirsə bu uşaqlardır da, valideyn deyil. Uşaq sütununa baxırıq, 2 bacını tapırıq. Deməli, burada 2 dənə 325 var. 325 uşaqdır. Yəni, bu eyni adamın kodudur. Onun bu atası ya anasıdır, bu da digər valideyndir. Yəni, bir atası, bir anasını göstərir. 240 və 261 bunun valideynlərdir. Deməli, burada 240 var. Bu da ki 261'dir. Bunlar valideyndiler. O valideynin bir tane uşağı var 325. Ve eyni valideynlərin kodunu burada bir də görürük. Deməli, o valideynlərin başqa bir uşaqları da var. Bir uşaqları bunlardır. Başqa bir uşaqlarını da bu şəkildə etsə, məsələn, burada birləşsin. Uşağın biri 325'dir. Digəri də 356'dır. Uşağın kodu 356'dır. Deməli, bu valideynlərin 2 uşağı var. 325 və 356. Bəs onlar bacıdırlarmı? Onu tapaq. Gəlirik burada uşaq sütununa 325 ilə 356-nı tapaq. 325 bu, 356 bu. 325 qadındır, amma 356 kişi cinsidir. Deməli, bunlar bacı qardaşdır. Bu isə bizə lazım deyil. Bizə 2 bacı lazım. Sonra keçirik burada bir dənə valideyn var. Baxın, valideyn sütununda 325 nömrəli. Yəni bu uşağın da özünün uşağı var da, bu valideyndir. Bunlar nənə babaydılar. 325 valideyndir. Bu valideynin 2 uşağı var. 517 və 427. 517 və 427. Deməli, bunlar ya bacıdırlar, ya qardaşlar, yəni bir valideynin övladlarıdır. 517, 427-yə baxırıq. 517 və 427. Bu kişidir. Kişi cinsi, bu da qadın cinsi. Deməli, bunlar da bacı qardaşdır. Bacı deyirlər. Bu da bizə lazım deyil. Sonra valideynlərdən 356 nömrəli valideynin 2 uşağı var. 625 və 630. Eyni nömrəni burada da görürük. 625 və 630. Deməli, bu 356 ilə 367 yoldaşdılar. Ana biridir, ata biridir. Bunun 625, 630'u var. Bunun da 625, 630'u var. Deməli, bu 625 ilə 630'lar bacı qardaşdır. Bir valideynin övladlardır. Ya bacıdılar, ya qardaşlar bilmirik. İndi onu tapsaq 625 ilə 630. Baxın burada. 625 qadındır, 630 da qadındır. Bir valideynin övladlarsa deməli bunlar bacıdılar. İkisi də qadındır. Bacıdılar. Bəs o bacılar arasında, doğum illəri arasında yaş fərqini istəyir. 625 olanın 1976-cı ildir. Keçən əsr. 630 olan isə 1979-dur. Bu bacılar arasındakı yaş fərqi 3-ə bərabərdir. Bundan bitirmirik. Çünki bizdən minimum yaş fərqini istəyir. Bəlkə başqa bacı da var.
Sonra burada 625'in 2 övladı var. 943 və 962. Gəlib tapırıq 943 və 962-ni. İkisi də kişi cinsidir, yəni bunlar qardaşdır, bacı deyil. Bir də bu valideyn var. Valideynin də 2 övladı var, 743 və 854. 743 qadındır, 853 qadın. Deməli, bu valideynin 2 övladı var. İkisi də qadın cinsisi, deməli bacıdırlar. Və o bacılardan biri 94-cü ildir, biri 2001-ci ildir. Aralarındakı yaş fərqi 7-dir. Bizdə də minimum yaş fərqini istəyir. Ən kiçik yaş fərqi 3-ə bərabərdir. 2 bacıları tapırıq. Sonra bacıların yaş fərqlərini müəyyən edirik. Hansı yaşlar ən azdısa onu seçirik. Minimum yaş fərqi 3-ə bərabərdir. Yəni iki cədvəl arasında əlaqəni bilməlisiniz. Baxın, bir sınağa baxdıq. Bir sınaqda iki dənə eyni cədvəl düşdü. İmtahanda da yenə verilənlər bazasından cədvəl düşür. Biri bu şəkildə böyük cədvəl olur. Yəni daha doğrusu əlaqələnmiş cədvəllər olur. Birinci, ikinci, üç cədvəl verilir sualda. Ya da ki, bayaqki kimi ənddən oradan istifadə olunan bir cədvəl olur. Uyğunluğu müəyyən edin. Deməli, şəklə diqqətlə baxsaz, bu şəkildə hər iki tərəf düzdür. Deməli, bu tam düzləndirmədir. Tam düzləndirmə. Hər iki sərhəd düzlənir. Yəni, həm soldan düz gəlir, həm sağdan. Baxın, burada düzdür, bu da düzdür. Deməli, bir uyğun olur, D. Burada 1, 2, 3 yazıb. Deməli, nömrələnmiş siyahı yaradır. 1, 2, 3 və s. davam olur. 2 olur B. Burada I hərfi biraz maili yazılıb, italik. Məsələn, salam yazacaq, belə yazır. Salam. İtalik yazılır. İtalik də kursiv deyə bilər, maili deyə bilər, italik deyə bilər, olur C. 1-ə D, 2-yə B, 3-ə C variantı. 28 bir dəqiqə. 28 elektron cədvəl fraqmenti 32 xanasına hansı düstur daxil edilib ki, bu nəticə alınıb? Deməli, burada elektron cədvəl fraqmentində B2 xanasına, söhbət bu xanadan gedir. Bu xanaya hansı düsturu yazsaq, həmin düsturu B2-dən F2-yə, indi F düşməyib, F2-yə qədər köçürsək, bütün xanalara köçürülüb, nəticədə, deməli, bura bir düstur yazılıb. Düsturu yazandan sonra onu bu xanalar üzrə sürüşdürüb, nəticədə avtomatik belə cavablar alınır. Bu cavablar necə alınır? Biz onu tapmalıyıq. 22 necə alına bilər? Baxırıq, deməli, buradan bura düstur yazılıb. Həmin düstur da bu istiqamətdə köçürülüb. Bəs yerdə qalan ədədlər nədir? 4 ilə 6. Deməli, 4 ilə 6-dan hansı hesablamaları edib və nəticə 22 alınıb. Sonra həmin düsturlar digərinə köçürüb. Biz 4-ü 6-ya vuraq, 24-də. Artıq burada fikirləşib məntiqiniz işə düşməlidir. B2 xanasını, yəni 22-ni necə alaq? 22-ni almaq üçün 6-nı 4-ə vurarsınız. Ondan da çıxarsınız 2-ni, eləyir 22. İndi B2 xanasına 22 yazılıb. 22 B2-dədir, bərabər. 6 hardadır? 6 A2-dədir. Deməli, 6-nın əvəzinə yazıram A2. Vurulsun. 4 hardadır? 4 B1 xanasının elementidir. B1 çıxılsın 2. 2 hardadır? 2 yoxdur. Deməli, bu 2 sərbəst bir ədəddir. Düsturda da -2 yazılıb. Deməli, B2 xanasına bu yazılır. Yaxşı, bu qalsın burada. Bəs 86-nı necə ala bilərik? 86-nı almaq üçün artıq yenə 6 ilə 4-dən işləmirik. Çünki buradakı düstur, bu düstur. Bu xanaya köçürülür. Buradan alın. 186-nı almaq üçün, indi 6 ilə işimiz bitdi. Beləsinə hərəkət edir. 22-ni 4-ə vuraq. 22-ni vuraq 4 eləsə 88. 88. Ondan da 2 çıxır. Yəni, burada 2 çıxma varsa, mütləq digərlərində də bu sərbəst axı, sərbəst digərlərində dəyişmir. Deməli, digərlərində də 2 çıxmalıdır. Həqiqətən 22-ni 4-ə vurub 2 çıxanda 86 edir. Yəni, 86 harda yazılıb? C2 xanasına. Bunun əvəzinə yazırsınız C2. 22 hardadır? 22 B2 xanasına yazılıb. Yazırsınız B2. Vurulsun 4. 4 hardadır? B1 xanasında B1 və çıxılsın sərbəst, yəni 2.
Bunu davam elətdirə bilərsiniz. Sonra 86-nı 4-ə vurub 2 çıxanda 342 eləyir. 342-ni 4-ə vurub 2 çıxanda 1366 eləyir. Bu şəkildə. Bizdən soruşur ki, B2 xanasına hansı düstur yazılmalıdır? Götürüb bunu yazmırsınız. Necə edirik? Bu birinci iki düsturu mütləq yazmalısınız. Bu birinci düsturla bu ikinci düstur arasındakı əlaqəyə baxın. B2 xanasına yazılan düstur budur. B2 xanasındakı düsturu C2-yə köçürdü, düzdürmü? Düstur köçürmələrinə diqqət edirik. Deməli, B2-də yazılan bu düstur köçürüb C2-yə. Deyirik, B-dən C-yə bir vahid artıb. A-dan da B-yə bir vahid artıb, düzdür. Axı B-dən B-yə bir vahid artmayıb. O demək deyil ki, səhv yazmışım. O deməkdir ki, deməli, bunun qarşısına bir dənə dollar işarəsi atılıb. Dollar işarəsi. Və həmin dollar işarəsi onu qoymayıb dəyişməyə. B-dən C-yə bir vahid artıb. Burada deyirik dollar var. Ona görə dəyişməyəcək olduğu kimi qalır. Amma B-dən C-yə 1 artıb, A-dan da B-yə 1 artıb. Deməli, orada dollar işarəsi yox imiş. Sonra başqa rəqəmlərə də diqqət edirik. 2-dən 2-yə dəyişməyib. 2-dən 2-yə dəyişməyib. 1-dən 1-ə dəyişməyib. 2-dən, bu da sərbəst onsuz dəyişməyəcək. Deməli, digərlərində düstur olduğu kimi qala bilər. Yəni, biz bu düsturu yazırıq bu şəkildə. İndi burada bu şəkildə də yazsaz doğrudur. Çünki 2-dən 2-yə dəyişmirsə, 1-dən 1-ə də dəyişmir. Amma burada bir istisna var ki, əgər bu 2-dən 3-ə dəyişsə, gəl bu 1 də dəyişir. Axı biz hər dəfə 1-1-ə vururuq. 4'ə vururuq. Onda bunun qarşısında da dollar olmalıdır. Qısaca onu deyim ki, siz bu üsulu tapandan sonra, indi bu qapalı açıq sualda gərək özünüz yazasınız. Bu şəkildə yazırsınız. Yox, əgər variantlı sual olsaydı, düsturu hesabladınız, məntiqini tutdunuz ki, necə hesablayır? Orada bəs dəyişməyən nədir? Hər dəfə baxın, 4'ü 6'ya vurur, 2 çıxır. Sonra 22'ni 4'ə vurur, 2 çıxır. Sonra 22, 86'nı 4'ə vurur. Yəni dəyişməyən 4'dür. B1 xanasıdır. B1 xanasının qarşısına dollar işarəsi atılmalıdır. Yəni hər dəfə hansı ədədə vurursunuz, hansı ədəd təkrar həmin ədəddən istifadə edirsinizsə, onun yerləşdiyi xananın həm sətrində, həm də sütununda dollar işarəsi olmalıdır. Doğru olur bu cür. Yəni B2 xanasına yazılmalıdır. A2 vurulsun. B1 çıxılsın 2. Düsturumuz olur bu şəkildə. Necə alındığında izah etdim. Yəni bir dənə yox, 2 xanaya mütləq tətbiq etməz. Çünki bir xanada yazanda orada dollar işarəsi görünmür. Bu da eyni tip sual. Yenə qeyd edirik ki, B2 xanasına yazılan düsturu müəyyən edin. B2 xanasına yazılan düsturu tapmalıyıq. İndi bəs B2 necə alınıb? Deyərsiniz, 1 ilə 1-i toplayıb 2 ala bilər də. Yəni, bu B2 xanası bu 1 ilə bu 1-in kəsişməsindədir. Şərtə diqqət etsək, B2, B6. B2-yə bir düsturu yazılıb, B2, B6-ya sürüşdürüblər həmin düsturu. Yəni ki, burada bu aralığa sürüşdürüblər. Düstur bunlara tətbiq olunub. Buradakı bu kənarda qalan ədədlərə tətbiq olunmayıb. Demək ki, bu kənardakı ədədlərdən bu kvadratın düzbucaqların içindəki ədədlər alınıb. Yaxşı, 2-dən 2 1 ilə 1-də durur. İndi 1-in üstə 1 də gələ bilər. Nəsə başqa bir iş deyib 2-ni ala bilər. Onda başqa birinə baxaq. Məsələn, 6-ya baxaq. Ya 7-yə baxaq. Bu 7-ni necə ala bilər? 2'ni kvadrat, 2 ilə 3'dən necə ala bilər? 2'ni kvadrata yüksəldər. Üzərinə də 3 gəlir. Deməli, 7'ni almaq üçün, bir dəqiqə, 7'ni almaq üçün burada 2'yi görür. 2'ni vursun 2'yə və buradan da 3 alır. Üzərinə də 3 gəlsin. Hələ bunu fikirləş ya. O demək deyil ki, %100 doğrudur. Bu dediyimizi başqa birinə də tətbiq eləyək. Məsələn, tutaq 20'yə tətbiq eləyək. 20 bərabər görək, eyni bu cür alınırmı? 20 buradan 4'ə gəlir. Necə ki, burada 2'ni 2'yə vururdu. İndi burada deyirik 4'ü 4'ə vursun. Üzərinə də buradan 4'ü gəlsin. Bəli, həqiqətən 20 alınır. Deməli, bu üsul işə yarayır. Onda bunlara düsturları tətbiq edin. 7 harda dayanıb? D2 xanası, D3 xanası da buradadır. Bu iki qiymətli nömrələr bunlardır. D3 xanası. 7'nin yerinə yazıram, D3 bərabərdir. 2'ni 2'yə vur. Bəs 2 hardadır?
2, A3 xanasına. Baxın, bu 2, A3-də yazılıb. Biri A3-ü vursun A3-ə, üzərinə də 3-ü gəlsin. O 3 də buradan alındı. D1 xanasından. D1-i gəlsin. Bu 7-nin düsturu. D3 xanası. Bir də Y5-ə də tətbiq edək. E5-də 20 yazılıb. 4-ü vur 4-ə. Hansı 4-ü vururdu? Buradakı 4-ü. Yəni A5-dəki 4-ü. A5-i vururdu A5-ə. Üzərinə də gəlirdi 4-ü. 4-ü də buradan alırdı. E1-dən. E1 yazdı. Bu ikisinə düstur təyin etdik. Bizdən şərtdə B2 xanasını istəyir. Onda B2-nin necə işlədiyini bilirik. B2-yə nə yazılıb? 2. Bu qalsın. B2-yə yazılıb 2 bərabərdir. Bildik ki, bu solda olanı öz-özünə vurur da, yuxarıdakını üstə gəlir. Deməli, 1-i vuracaq 1-ə, üzərinə də bu yuxarıdakı 1-i gəlir. Düstur təyin etsək, 2 B2 xanasındadır. 1-i 1-ə vur. Yəni, A2-ni A2-yə vur. A2 vurulsun A2 ulduzla yazır burada. Üzərinə də 1-i gəlir. Üzərinə də yuxarıdakını gəlir. Burada qanuna uyğunluq necə isə buna tətbiq edirik. Bir-biri gəlir. İndi 2 düstur seçirsiniz. İstədiyiniz 2 düstur. Məsələn, biri Y5 olsun. Digəri də B2 olsun. İndi müəyyən etməliyik ki, hara dollar işarəsi atılmalıdır, hara atılmalı deyib bunu tapır. E-dən B-yə 3 vahid artıb. Bu aradakı da lazım deyil bizə. Deməli, E-dən B-yə 3 vahid artıb. Buradan bura 3 vahid artıb. A-dan A-ya dəyişməyib baxın. Deməli, qarşısında dollar işarəsi var imiş. Sonra E-dən B-yə 3 artıb. Bu da A-dan A-ya dəyişməyib. Deməli, bunun da qarşısında dollar işarəsi olmalıdır. Sonra E-dən B-yə artıb. Bəli, burada necə etsə, bu da onun kimi. Onda bu E-nin qarşısında dollar lazım deyil. Sonra başqa baxırsınız sətirlərə. 5-dən 2-yə 3 vahid azalıb. 5-dən 2-yə, baxın buradan bura, 3 vahid azalıb, düzdür. Dollar lazım deyil. 5-dən 2-yə 3 vahid azalıb, düzdür, lazım deyil. Amma 1-dən 1-ə 3 vahid azalmayıb, baxın, bu mənfi qiymət ala bilməz. 1-dən 1-ə dəyişməyibsə, onda bu 1-in qarşısında dollar var imiş ki, onu dəyişməyə qoymayıb. Dollar. Uyğunluğu gözləyib bunlara da dollar işarəsini atırıq. Deməli, B2-ni istəyir. B2 xanasına düstur bu cür yazılır. B2 bərabər dollar A2 vurulsun. Dollar A2 üstə gəl B dollar 1. Bayaqçı suallar eyni qayda. Açıq tipli sual idi. Bir də 30-cu sual. 30-da nə deyir? Verilənlər bazası verilib, cədvələ müəyyən sorğu tətbiq olunub. Yeni cədvəl də bu olub. Deməli, əvvəlcə cədvəl bu imiş. Hansısa bir sorğunu veriblər. Məsələn, böyükdürmü 6-dan, kiçikdirmü 100-dən, yaxud M-dən mi başlasın? Bunu verib birinci cədvəl tətbiq ediləndə sorğu bu yaranır. Biz də həmin sorğu nədirsə onu tapmalıyıq. Yəni, nə yazıb ki, nədən böyük, nədən kiçik olsun deyib ki, düstur bu çıxıb. Birinci baxırıq, M hərfi soyad sahəsi seçilib. Soyadda hamısı M-lə başlayır. Deməli, onda bizə lazımdır. Soyadı M-lə başlayan. Baxın, bu da M-dir, bu da M-dir, bu da M, bu da M. Deyirik ki, soyadı M-lə başlasın M. Bayaq var deyə A ilə başlasın qapalı sualların içərisində. Sonra ulduz qoydu. Burada da eyni. M-lə başlasın. İndi yaxşı baxaq, bütün M-lə mi başlayan soyadları yazıb. Məmmədovanı yazıb. Sonra Məhərrəmli Aydanı yazmayıb. Deməli, burada bir fərqlilik var. M-lə başlasın və nə isə görməsin, nəsə olmasın. Həmin o yazmadıqlar arasında ortaq cəhətə baxırıq. Məmmədova sevgi yazılır, bu var. Sonra Məhərrəmli Aydan yoxdur. Baxın, bunu yazmayıb. Sonra Mikailova M ilə başlayan burada da vardı. İpək var. Mikailova İpək yazıb. Sonra Məlikov Anar. O da yazılıb. Muradova Lalə, o da yazılıb. Miriyeva Aytən. Miriyeva Aytən yazılmayıb. İndi bu ikisi arasında ortaq uyğunluğa baxırıq. Desək ki, A ilə başlayanı yazmayıb. Axı, burada anar var, onu yazıb. Bunun ortaq cəhətinə baxırsınız ki, sonu da N hərfi ilə bitir. Sonu da N ilə bitir. Və buradakı sözlərin heç biri N ilə bitmir.
Onda n ilə bitən nədir? Onların adı. Onda deyir ki, adı n hərfi ilə bitməsin. Onda ulduz əvvələ qoyulur. Yəni adı n hərfi ilə bitməsin. Amma burada n-də axı. O zaman bunun qarşısına bir dənə not atırsınız. Not. Bircə dəqiqə. Deməli, adı. Deməli, bildik ki, ad sahəsi n hərfi ilə bitənlər var. Bir bu olmasın. Yəni bunun qarşısına bir dənə not atırıq ki, adı n hərfi ilə bitən olmasın. Aydanla Aytənlə ilə bitdiyi üçün bunu yazmıyor. 666, 236 da bunlara da ehtiyac yoxdur. Çünki burada onsuz həmin qiymətlər, yəni bunlar bu şərti ödəyən həmin bu 4 nəfərdir. Ona uyğun da rəqəmlər də ekranda görünür. Ortaq yönləri tapdıq ki, M hərfi ilə başlayır. Bəs bütün M-lə başlayanları mı yazır? Yox. Sonu ad sahəsində Aydan, Aytən ikisi də N ilə bitir. Adı N ilə bitməsin. Not. Araya or yazmırıq. Çünki or yazsaq bunların birləşməsi olacaq. Yəni soyadı M-dən başlayan və burada adı N ilə bitməyən İpək, Sevgi, sonra bir də İpək, bir də Nuranə falan hamısını yazmalıyıq. Ənd yazırıq ki, ikisinin ortaq cəhəti. Yəni soyadı M və M ilə başlasın və adı da N ilə bitməsin. Bunlar əlavə edilir. Və bununla da uşaqlar birinci sınaq bitdi. Bu 1 saatdan çox çəkdi. Ona görə mövzu alqoritmi artıq izah etmirəm. Alqoritmi növbəti izahda olacaq. Deməli, yenə qeyd edirəm, miq və sertifikasiya üçün sınaq qrupu başlayacaq. Yəni, önümüzdə olan həftə ən gecə may ayında. Və abituriyent üçün də mayın 1-dən sınaq qrupları başlayır. Həftədə 3-4 dəfə olmaqla sınaqlar olacaq və həmin sınaqlarda Pythona aid proqram qurmalar da olacaq. Əlavə dərsin biri də sırf proqram qurma, həm Python, həm alqoritm bunlara ayrılacaq. Əlaqə nömrəsi də videonun altında qeyd edəcəm. WhatsApp üzərindən əlaqə saxlayıb ətraflı məlumat ala bilərsiniz. Bu günlük bu qədər. Sağ olun.